Biz gələndə üzü o tərəfdən başlamışdı. Zəng gəldi ki, yanır, evimizin yanı yanır. Burada narkoman, boğumcular zatlar olur. Bir vaxtlar Maçdağa dəmir yolu vağzaları kimi fəaliyyət göstərən, amma son illər evsizlərin yuvasına çevrilən köhnə tikilidə iyunun 2-sində axşam saatlarında yanğın baş verib. Əraziyə Fövqəladə Hallar Nazirliyinin canlı qüvvələr və texnikalar cəlb olunub və yanğının digər tikililərə, ətraf tikililərə keçməsinin qarşısı alınıb və yanğın söndürülüb. Vağzaldır da bura, köhnə vağzaldır. İndi yanğın da ki bilinmir. Burada narkoman, boğumcular zatlar olur. Yəni bu bina son illər boşdur da, istifadə olunmur hə? 6 il olar ki, belə ümumiyyətlə dağılıb. Əvvəl burada mühafizəçi zad olurdu. 5-6 il bundan qabaq. Buralar dəmir yolun zadını söküb apardılar. Ondan sonra ləğv olundu. Şüşələr zadı sındırıb eləyiblər. Biz gələndə üzü o tərəfdən başlamışdı. Damın üstündən başlayırdı. Təzə başlamışdı. Belə fövqəladə də tez çatdı. Ha, damlardan başladı da, damlar yanırdı. Elə gəldi, fövqəladəyə zəng elədi. Arxa tərəf çayxanadır, köhnə çayxana. Burada yəni burada ancaq boğmuş narkoman olur. Gecə vaxtları, ən çox gecə vaxtları çox olurdular burada. Çayçı da ki, dediyimiz adi belə çayçı 6-ya qədər, 5-ə qədər işləyir axşam. Mən restoranda oturmuşdum, zəng gəldi ki, yanır, evimizin yanı yanır.